Valla çox sağ olun. Ayrıca bir nəfəs gətirdiniz bu qəzələ. Tarım, çox sağ olun. Nə qədər gözəl, maraqlı, məzmunlu yazmışsınız. Qəzəl yazılır, amma nəfəs ona ayrıca bir eləmdirəm, rəng gətirir. Elə bu qəzəlin məzmununa qüvvət olaraq arzu edir ki, əsləmşaşlarmış. Həmişə vaxtınızla baxdığınız eyni vaxtda zəfər çalsın. Çünki bəzən bəxtə işıq düşür, amma vaxtından keçmiş olur. Bəzən vaxtında belə deyək də bəxtin xoşluğu, xoşbəxtliyi çox uzaqda olur. Hər halda ikisi bir araya düşsün istəyirlə bir daha proqramımızı açıq elan edirik və bir daha sizi salamlayırıq. Xoş gördük sizin hər birinizi. Qəzənfər Abbasov əməkdar müəllimi dinlədik az öncə və hal-hazırda həm söhbətimiz Fəal Gözlə fəlsəfə doktoru, millət vəkili Tahir Rzayevdir. Tahir müəllim 2, 3, 4-cü çağırış Milli Məclisinin üzvüdür. Azərbaycan Dövlət Universitetinin eyni zamanda Ali Partiya məktəblərini bitirib, 20-dən çox kitabın müəllifidir, eyni zamanda çoxsaylı elmi, publisistik məqalələrin müəllifidir. Və mən burada bir kitabdan danışmaq istəyirəm. Tahir müəllimin And iç Qarabağa. Hal-hazırda o kitab bizim masamızın üzərindədir. Bu kitab doğrudan da çox böyük, yaxşı mənada səs-küyə səbəb oldu. Çünki Qarabağ doğrudan da bugün bizim yaralı yerimizdir. Hər bir yazar qələm əhli də öhdəsinə düşür bunu bu və ya digər formada təhlil verməyə, tərif verməyə. Hər halda Qarabağ bu müqəddəs ruhlarımızın, belə deyək də, şəhid oğulların baş tacıdır. Şeirlərin birində deyirəm ki, ay Allah, dadıma, köməyimə çat. Yatmış vicdanları silkələ oyat. Tahirə, torpaqsız zillət də həyat. Candan çıxa bilməz can Qarabağsız. Həqiqətən də bugün hər bir Qarabağlı istəyir ki, Qarabağ torpaqları azad olunsun. Ürək dərdli, gözlər yaşlı, ruh nigaran Qarabağsız. Qeyrət bizi boğur yaman, vermir aman Qarabağsız. Şəhidlərin arzuları, istəkləri nigarandır. Övladları dişlik tapmaz heç bir zaman Qarabağsız. Qəhddən gülüb, eş işrətlə, keyf damaqla gün keçirməz. Ürəyində vətən eşqi olan insan Qarabağsız. Müqəddəsdən müqəddəsdir bu torpağın hər qarışı. Ağlar, gülməz, Muğan, Şirvan, Mil, Naxçıvan, Qarabağsız. Vətən torpaq qeyrətini çəkənlərin gözlərində heçdir dövlət, ad, vəzifə, var, şöhrə, şan, Qarabağsız. Doğran zalim, qanun yetim, haqq, ədalət, dilsiz, fağır, tarix susur, mat qalıbdır köksündə qan, Qarabağsız. Tahir, söylə, tək qalar mı doğma ana balasından? Heç vaxt ayrı dura bilməz Azərbaycan Qarabağsız. Həqiqətən də bugün bu nisil hər bir Azərbaycanlının qəlbində var və hər bir Azərbaycanlı bu torpağın, bu vətənin qeyrətini çəkən, onun mənafiyini düşünən hər bir insan istəyir ki, Qarabağ torpaqları azad olsun. İnşallah. O günü də biz görəcəyik. Əlbəttə, bu inamla deyirik bu fikri. Bu inam var. Həyata keçirilən tədbirlər, ölkənin sosial-iqtisadi inkişafı, qüdrətlənməsi, bizim ordumuzun gündən günə güclənməsi. Bunu söyləməyə imkan verir ki, qələbə yaxındadır. Bu fikri deməyə əsas verir ki, biz mütləq o torpaqlara qayıdacaq. İnşallah. Mən burada bir xırda məqama toxunmaq istəyirəm. Əslində, bəlkə də xırda dediyimiz böyük anlam daşıyır. Qəzənfər mənim, pedagoji təcrübəniz ümumiyyətlə nə deyir? Bugün səslər baxımından deyirəm. Yəni, Qarabağ bugün bizdə yoxdur. Əlbəttə ki, orada artıq neçə illərdir ki, o səslər doğulmur. Amma var. O axın necədir? O, bilirsiniz, gendə olan bir şeydir. Yəni, genetik gəlir. Yəni, o, yenə də var, yenə də gəlir o səslər var. Bilirsiniz, mən bu yaxın günlərdə... Yəni, torpağın, içdiyin suyun heç bir statusu yoxdur o mənada, yoxsa? O da var. Şübhəsiz ki, var. Mən Qarabağda oldum, Qarabağ Muğam mərkəzində, Ağcabədədə, öz doğma rayonumda, doğma kəndimdə. Mən orada nə qədər gözəl səsli uşaqların olduğunu gördüm. Mən orada bir ustad dərsi verdim, mən dəvət etmişdilər. Mən oradakı səsləri doğrudan heyran oldum. Mən o səsləri heç bir yerdə eşitməmişəm. Sanki Şuşanın o ən hündür zirvəsindən süzülüb gələn bir bulağın suyun şırıltısı idi, nə bilim, nə idi. Biz onu efirdə reallaşdıra bilərik. Tahir müəllim, Ağcabədə bu dəqiqə hal-hazırda yaşayan yaradan o istedadlar dəvət edirik mütləq. Gətirin bir istot dərs keçək sizinlə. Mən o uşaqların ikisinin də səsi, üçünün də səsi, 7 qız uşaq idi.
Allah'ın olsun onlardan ikisi Aruzu və Ceyhunə. Bir də Çinare var idi orada. Aha. Mən birinci dəfə deyim, biraz familiyalar yadımda deyil. Deməli, adlar yadımda necə oxudusa gözümdən yaş axdı. Həqiqətən elə bil ki, nali idi bu uşaqların səsi. Bir nalədir, nalə. Qarabağ. Yəni, hər yerdə var səslər. Yəni, digər yerləri kiçiltmək istəmərəm. Çünki mən müəlliməm, hər yeri eyni gözlə baxıram. Lakin o səslərdən həqiqətdə yoxdur. Qarabağda olan səslər çox möhtəşəm. Qarabağ sənət ocağıdır, muğam ocağıdır. Və bugün Respublikanın bütün regionları abadlaşıb, tanınmaz dərəcədə gözəlləşib. Amma Ağcabədi tamam başqa bir aləm olub, tamamilə dəyişib. İndi müasir bir Avropa şəhəridir. Ən gözəl bir şəhər olub Ağcabədi. Əlbəttə ki, burada iqtisadiyyatla, sosial həyatla bərabər həm də sənətin təbliğ olunması, sənətin öyrədilməsi də ön plana çəkilib. İlk muğam mərkəzi, Qarabağ muğam mərkəzi Ağcabəddə, Respublikada Ağcabəddə tikildi. Sağ olsun bizim hörmətli millət vəkili Mehriban xanım Əliyevanın təşəbbüsü ilə Ağcabəddə bunun ilk açılışı oldu. Və hər il bizim görkəmli bəstəkarımız Üzeyir Hacıbəylinin anadan olmasının il dönümü Ağcabəddə qeyd olunur. Yüksək səviyyədə qeyd olunur. Deyir, peşəkarlıq nə zaman üzə çıxır? Yəni, psixoloji qatları nə qədər inə bilirsən, ondan başlayır. Qəzəfər Məmələk, siz də xarş edirəm, cavab verin. Bəzən deyirlər, bu qlobalaşan dünyamızda getdikcə sənət, şeir meydanı daralır. Necədir buna münasibətiniz? Əslində belə deyil. Deyil, aha. Onu duymaq lazımdır. Poeziyanı da, sənəti də duymaq lazımdır. Və bu təbliğ olunanda duyulur. Hər bir sənət, hər bir sənətkar təbliğ olunmalıdır. Bu təbliğatı artırmaq lazımdır. Mən bugün təəssüf eləyirəm ki, orta məktəblərimizin bir çoxunda Nizamini, Füzulini, bizim böyük klassik şairlərimizi, sənətkarlarımızı təbliğ eləyirlər. Ancaq şagirdlərə onların yaradıcılığının fəlsəfəsinin dərinliyinə gedilmir. Həmkarlarınızdan bir dəfə birinə sual verdim, elə verilişlərimizin birində. Dedim ki, bax, bu xanəndələr, xüsusilə də bu gənc xanəndələr də gedir söhbət Qəzənfər müəllimə. Məsələn, qəzəli oxuyurlar, amma məzmununa varmırlar. Bax, siz deyirsiniz, tələbələrə orta məktəb dərsliklərində də şeir əzbərlənir, amma məzmununa açılmır. Həmkarlarınızdan biri bu qənaətə gəldi ki, onların hələ qavrama, beyində o qavrama yükü ona hazır deyil. Əvvəllər sənətkarlar elə olub ki, bir sənətkar 100-dən artıq qəzəl bilib. Bizim klasik muğam ifaçıları 100-dən artıq qəzəl bilib, qoşma bilib, bayatılar biliblər. Çox təəssüflər olsun ki, indi bu gənc oğlandır, bunun hafizəsi daha bunu tez götürür, qavrayır. Bir dənə qəzəli bir həftəyə öyrənə bilmir. Bugün elə ifaçılar var ki, onlar 30 ildə, 40 ildə ifaçılıq sənədindən məşğullar. 4-5 qəzəldən başqa ayrı qəzəl bilmirlər. Mən düzün deyim. Bizim tarifatçımız bir tarif dilləndirsin, Tahir müəllim, icazə verin. Qəzənfər müəllim, bir təklifim var. Muğam şəklində yox, elə qəzəl şəklində. Sevdiyiniz qəzəllərdən birini deyin və sonra da mənə açıqlamasını verin. Mənə deyəndə yəni bizə, toplum olaraq. Məsələn, kimin qəzəli? Kim istəyirsiniz? Ovqatınıza hal-hazırda kim yaxın? İzah istəyirik, deyib bir dəfə nəzəriyyədənsə təcrübə yaxşıdır da. Tahir müəllim, bəli. Hanı bir yar vəfadar ki, bizə yar olsun? Hanı bir yar vəfadar ki, bizə yar olsun? Dil məcruhimizə dil verib bənzar olsun. Ver mən adana könül sirrini agah etmə. Demə eşq əhli gərək dəhridə bir ar olsun. Ey cavanlar, sizi tarih, sizə canım qurban. Qoymayın siz bu muqamatımızı xar olsun. Hərənin hər nə gəlir əqlinə ifa eləyir, musiqin zay eləsək bizlər üçün ar olsun. Can fədadır sənə ey Seyid Əzim Şirvani, nə rəvadır şu əralar sənə əğyar olsun. Demə zülfi ilə Seyid getdi bilənlər yoxdur, İstəyirsənsə buyur, söyləyim aşikar olsun.
Hacı az söyle. Deyərlər bizi təbliğ eləyir. Çare yox, gəlsə Ələsgər ya da Cabbar olsun. Seçtiniz. Qəzənfər müəllim, Qəzər özü bizə hər şey dedi. Pəmbeyi dağı cünun içirə nihandır bədənim. Diri olduqca libasım budur ölsəm kəfənim. Canı canan diləmiş, verməmək olmaz ey dil. Nə niza eyləyəlim, ol nə sənindir, nə mənim. Daşdələr ahim oxu, şəhdiləbin şövqündən. Nola zəmbur evinə bənzəsə beytül həzənim. Tövqü zənciri cünun daireyi dövlətdir. Nərə vakim məni ondan çıxarazı əfətənim. Eşqi sərgəşdəsiyəm, seyli sirişk içirə yerim. Bir hübabəm ki həvadən doludur pirəhənim. Bülbülü qəmzədəyəm bağı baharım sənsən. Dəhəmü qəddürüxün, qönçəvü, sərvü, səmənim. Edəməm tərki Füzuli, sərküyin yarım. Vətənimdir, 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 vətənim. İndi Füzulini açmaq çox çətindir. Bəli. Füzulinin bir qəzəlin bir doktorluq müdafiəsidir, düzü. Füzulinin hər beyti böyük bir aləmdir. Məsələn, canı kim cananı üçün sevsə cananın sevər. Canı üçün kim ki cananın sevər, canın sevər. Hər kimin aləmdə miqdarıncadır təbində bir, mənlə bir xananımız, abr xızı eyvanın sevər. Məsələn, bu açmaqdan örtü, gərək onun üçün təfəkkür olsun. Gərək insan bunu başa düşsün. İfaçı o şiirin, məzmunun, onun fəlsəfəsini bilmirsə, heç yaxşı oxuya bilməz. Ona görə də çox yaxşı haqlı olaraq orada o sənətkarlar irad tuturlar ki, şiiri örgənin, onun mənasını bilin. Tahir müəllim, deyir şair var, söhbəti, sözü baldadır. Şair var, söz demir, sözü oynadır. Şair var, söz ilə adam alladır. Bəli. Nə deyə bilə şairlərə Tahir müəllim? Bilirsiniz mi, hər kəsin öz qabiliyyəti var. Bəzən deyirlər ki, bəs filan kəs niyə şiir yazdı, filan kəs niyə mahnı qoşdu, filan kəs niyə bunu oxudu. Ancaq mən onu bir nöqsan hesab eləmirəm. Çünki bu, bunun qabiliyyətidir. Hər kəs öz qabiliyyətini göstərir də. Hər kəs öz qabiliyyətini göstərir. İndi hamı Füzuli nizami ola bilməz ki. Tahir müəllimin yazdığı şeylərdən bir parçaydı bu yadıma onu gəldi, bilirəm, yeri onu, gəldi dedim. Onu siz dediniz. Aha, bəli. Doğrudan da bugün elə adamlar var ki, elə şairlər var ki, özün hər yerə soxur, özün təbliğ eləyir, amma yaradıcılığın içində bir şey yoxdur. Mən bunun əleyhinəyəm. Və onu elə təbliğ eləyirlər ki, güya yəni, ki, bu Azərbaycan poeziyasına bir yenilik gəlir. Kölgəsi özündən böyükdür. Bəli. Yaxud elə müğənni var ki, 2-3 mahnı bilir, özün elə təbliğ eləyir ki, adamların gözünə elə girir ki, elə hiss eləyirsən ki, bundan böyük yoxdur. Və yeri gələndə çıxıb ekrandan, mətbuatdan insanlara dərs deyir. Sənət haqqında dərs deyir, poeziya. Ancaq o bilmir ki, onun yazıqları cılızdır. Əsr sənət odur ki, qalsın, bizim muğamlarımız niyə ölmür? Bizim şifaya xalq ədəbiyyatı niyə ölmür? Bizim bayatılarımız, laylarımız, atalar sözlərimiz, gəraylarımız niyə ölmür? Çünki o insanların ruhundan gəlir. Əbədi yaşarlıq haqqını qazanıb. Əbədi yaşarlıq qazanıb və ürəkdən doğulur. Ürəkdən doğulmasaydı, inan o yaşaya bilməzdi. Poeziya da elədi. Əsrlərlə yaşı var o yaracı insanların, o klassiklərin. Bu gündə bizim üçün o təzədir. Yeni fikirdir. Çünki insan övladı, insan övladı. Ağıllı, düşüncəli, hər bir şəxs həmişə ağıllını götürməlidir, ağıllının yanında olmalıdır. Ona görə də o yaracılıq, o sənət, yaxşılıq, humanizm, bəşərlik tələb eləyirsə, ona getmək lazımdır. O bayağı mahlar qalmayacaq. Doğrudur. Tahir müəllim, istənilən mənada heç bir, hər bir şeyin tüstüsü isti ola bilməz. Yəni bu qənaətə gəldiksiniz çıxışlarınızda. Dövran dönük, yara dərin, dərd böyük. Hünərin var bu ağrıya, döz yaşa. Torpaq, ocaq həsrətindən ağır yük. Varsa əgər talihinə,